Bizə yeni qoşulan tamaşaçı bir də salamlayırıq və xatırladaq ki, bu gün biz postmodernizm bizə nə qazandırdı mövzusunda müzakirə aparırıq və reklamlara ayrılmazdan əvvəl ağalar müəllimə bir sual verdi və bir çox insanın əslində düşündüyü və dediyi bir məqamı xatırlatdım və istəyərdim ki, cavabı alaq. Ağalar müəllim, postmodernizm bərabərdir əxlaqsızlıq. Bu postmodernizm bizi korluyor, yoxsa doğrudan da bizim önümüzdə yeni üfüqlər açır. Biz hələ də bəlkə də bilmirik. Çox təşəkkür edirəm mənə söz verdiyiniz üçün bu kontekstdə. Deməli, biz oradan başlayayım ki, bir-birimizi nə üçün anlayamırıq ya da belə süni konfliktlər nə üçün yaranır? Çünki biz ayrı-ayrı sözə ayrı-ayrı mənalar veririk ya da o sözlərin yeni terminoloji mənalarına tamam xəbərsizik və hər kəs özü, yəni real kommunikasiya alınmır əslində, ünsiyyət alınmır, çox nadir hallarda alınır. Bax, məsələn, bir neçə misal verim. 20-ci əsrdə elmdə bir neçə Nobellər var. Qeyri-müəyyənlik prinsipi Heisenberg aldı, təsadüfilik prinsipi Niels Bohr alıb, nisbilik Einstein alıb. Yəni siz terminoloji fikir verin, sadəcə nəzəriyyələrin adları da qeyri-müəyyənlik, təsadüfilik, nisbilik, amma biz elm deyəndə nəsə dəqiq bir şey başa düşürük. Elm. Determinizm. Hə, elm deyəndə nəsə biz dəqiqlik anlayırıq, amma bunlar heç bir dəqiq deyil. Yəni bizim üçün bu anlaşılmaz gəlir ilk baxışda. Din məsələsinə gələndə, məsələn, 19-cu əsrin sonlarında bir Alman filosofu yaşayıb, Friedrich Nietzsche. Bu adam qəribə bir şey deyib, Allah ölüb. Allah öldü. Bir Estağfurullah. estağfurullah. Mən onu həmişə tələbələrə deyirəm ki, mötərizədə siz Allah öldürmüşük. Öldürmüş, onu biz öldürdük. Hə, ha, biz o öldürdük. biz öldürdük, biz öldürmüşük onu. Bizə lazım olmadı bəlkə o, hə? Orada başqa izah Aha. var. İndi nə deməsin? Bizim üçün bu estağfurullahlıq bir mövzudur və dəhşətli bir, ümumiyyətlə bu yəni belə yolunu azmışlıq kimidir. Amma əslində bu adam məsciddən avtova uğramaqdan danışmır. Bu adam filosofdur. Bu adam bayaqları professorun dediyi o vahid mərkəzin olmaması, o unbəşəri həqiqət kriteriyalarının olmaması, fundamental bir nəzəriyyələrə nəzər inanmaması. onların olmamasından söhbət gedir. Allahın ölməsi artıq parçalanmışlıqdan söhbət gedir. Artıq heç hansı bir onun razılaşdırılmış bir dəyərdən bundan danışa bilmərik. Ki ona görə bayaq dedim Mixail Bakhtinin polifonik romandır. Çox səsli roman. Hamı danışa bilər, hamı haqlıdır. Heç kim səhv demir çünki obyektiv həqiqət yoxdur. Ona görə də obyektiv heç nə yoxdur. Ona görə də hamı düz deyir ki söhbət onlardan gedirdi. İndi məsələ bundadır ki, biz baxırdıq indiyə qədər moralist baxış, yəni modernist baxış, moralist baxışdır. Əxlaq kodeksi var. Status quo-dan çıxış edirsiniz, baxırsınız belə. Və bunun qarşısında da amoralistlər var, yəni əxlaqsızlar var. Oğrular, fahişələr filanla. Amma immoralizm də anlayışı da var. İmmoralizm budur ki, mən əxlaqdan baxmıram dünyaya. Əxlaq nöqteyi nəzərinlə təhlil eləmirəm məsələləri. Yəni biz bunu anlaya bilmirik. Təsəssüs sual nə üçün anlayamırıq? Çünki biz o düşərgədən ümumiyyətlə baxışı salmamışıq. O zaman insan nə üçün yaşayır? Nəyə görə yaşayır? Onun doğruları nədir? Onun yanlışları nədir? Məsələn, Masorun danışanda immoral danışır. Demə Masorun danışanda demiş ki, bu Masor yaxşıdır. Demə də bilərsən, deyil? Masor bu əxlaqi dəyərlərdən belə belə dünyadan danışmaq olar ki, mən istəyirəm nazim mən o sözə cavab verim. Nietzsche Allah ölüb. İndi mən rusca oxumuşam. Bog umir. Orada elə yazılır. Yəni rusca mən oxumuşam. O tak qavaril Zaratustra. Orada Allah ölüb o ideyanı verir və dalıcan onun Svet Çalavek fövqəli insan ideyası var da onun yerinə başqa bir ideya qoyur. Ancaq bizim postmodernistlər ancaq dekonstruksiya mətni sökür, ancaq mətni sonra yerinə başqa bir mətn qoya bilmirlər. Fərq burasıdır. Nazım müəllim, ümumiyyətlə tamamlayın, tamamlamaz icazə verin. Bayaqçı söhbətlərdə ki o sənətin deqradasiyası, antimədəniyyət deyil. Biz qarışdırmamalıyıq. Burada kiç dediyimiz şey, yəni bu necə deyim, dəyərsiz ədəbiyyat başqa bir şeydir. Bunun başqa proqramı var. Yəni siz kütlələrə ədəbiyyatı necə yaxınlaşdıra bilərsiniz? Üzr istəyirəm, sizin də kanalda o aramızda qalsın teatrı, o teleserialı ki təqdim olunur. Siz də orada aktyor kimi çıxış edirsiniz, maraqlıdır. Məsələn, bu özü kiçdir, bu dəyərsiz teleserial. Çünki nə üçün? Çünki orada bir dəfə əmlikdir. Bir dəfə baxırsınız, heç nə yadınızda qalmır, yəni heç nə aşılamır.
Və əslində bu mətbəx qadınını televiziya qarşısına çəkmək üçündür. Yəni üzr istəyirəm, yəni məni gələndə çağırmaya bilərsiniz telekanalınıza. Mən sizə deyim, bu yox, əslində biz bu qonaqların fikirlərinə görə yox, sadəcə yəni bizim gördüyümüz ümumiyyətlə işləri siz təbii yəni, fikrinizdir. Yəni siz bu telekanalda biz postmodern ədəbiyyatçıları tənqid edirik, amma o teleserial əslində heç nə aşılamayan modernist olmayan bir sənət əsəridir. Yəni, heç nə demir. Sadəcə olaraq, boş-boş, məsələn, balkondan çölə baxmaqdan faydalıdır. Məsələn, orada, məsələn, deyir ki, dırnaq tutmaq yaxşıdır. Bu, məsələn, bu maarifləndirmədir. Yəni, kütlələrin arasına, belə deyək də, müəyyən qədər olsa ədəbiyyatı daşımaq. Sizin dediyinizdən davam eləyək. Hər halda yəni televiziyada bu qibət, televiziyada olan ondan yaxşıdır. Bu cür proqramlardansa bizim cəmiyyətə təqdim elədiyimiz nümunə və bu əslində böyük bir nümunədir. Bu baxımdan dəyərlidir. Amma Sovet dövründə çəkilən modernist teatrda deyil yəni. Siz bunu teatr nöqteyi nəzərdən, sənət əsəri nöqteyi nəzərdən dəyərləndirirsinizsə dəyərsiz ola bilər sizə görə bəyə sənətkarlara qarşı. Amma ümumən sənətdir. O əslində o da antisənətdir. Yəni sistem əgər ondan baxırsa. Ümumi görülən işə əziyyətə əslində bu dəyərsiz demək böyük hörmətsizlik olar. Mən bunu bu cür qəbul edirəm. Modernist sənət nöqteyi nəzərindən demək istəyirəm ki, heç nə demir. Faktik olaraq heç bir mesajı yoxdur. Amma olan mesajlar təbii ki, əxlaqi, ailə dəyərlərini təbliğ eləyir. Sonra dəyərindədir də. Restoranda misal üçün yaxşı musiqi kimi. Fondolu musiqi kimidir. İstərdim Nazım mən, buyurun fikirlərinizi bildirin. Mən də belə söhbət getdikcə fikirləşirdim. Bayaq Nazım Məhəlləmədə onu demək istəyirdim. O söhbət oradan gəldi. O Koroğlu məsələsində biri deyəcək, atasını öldürür ki, buna Koroğlu desinlər. Amma ona Koroğlu demirlər, Korun oğlu deyirlər. Modernizm özü özlüyündə ona biz pis deyə bilmərik. Yaramaz deyə bilmərik, əxlaqsız deyə bilmərik. Niyə? Çünki bu bir cəriyandır, bu bir nəsə məktəbdir, nədəsə ortaya atılıbdır. Bunun müsbət və çox gözəl nümayəndələri var. Bayaq adı çəkildi, bir neçəsinin nümayəndəsi. Amma mənim əlimdə kibrit var. Bu kibritlə məsələn qazını da altına yandıra bilərəm. Yanımdakı adamın ətəyini də var, yandıra bilərəm. Məsələ bundadır. Yəni postmodernist deyib, postmodernizmin nə olduğunu, bununla mən insanlara nə qazandıra bilərəm? Bu dərdi olmayan adam sadəcə qoy, mənə də Korun oğlu desin, Kor oğlu desinlər deyib, ağzına gələni yazırsa, biz buna da postmodernizm deməməliyik. Mənə elə gəlir yəni. Postmodernizm... Yox, ağzın gələn yazıdan çöpü getirin, baxın. Siz dediyiniz Herostrat deyir, şöhrət yəni, deyir, bizə Kor oğlu. Mən hər şeyə baxanda, nə yazım, mən hər şeyə baxanda, özüm, mənim fikrim. Başqaları başqa şey düşünə bilər. İnsanın insan eləyən varlıq onun əxlaqıdır. Yəni, əxlaqdan başqa, insanın başqa nədir deyəsən bu insanlar? Məsələn, bir ingilis sözü istəyirəm. Bir ingilisinə, bir azərbaycanlını, bir rusuna, bir azərbaycanlını. Fərqləndirən nədir? Qaşı deyil, gözü deyil, amma, deyil. Amma əxlaqı deyil. Biz başa düşəkdək, hansı mən deyil biz? Məcnun Leyli Məcnundakı Leylinin və Məcnun əxlaqı. Biz Leyli Məcnundakı əxlaqı da aşmamışıq. Yox, yox. Demək istəyirəm ki, o ətrafındakılara görə əxlaqsızlıq idi. Yəni ki, necə anlayır, sən atan dediyi adama ərə getkindən, yenə gedən. Orada sözləri, biz indi ona qayıtsaq o başqa məsələdir. Sizin ölülərə münasibətiniz nədir? Mirzə Cəlilin ölülərə münasibətiniz nədir? O da deyir ki, tüpürüm üzünüzə ölülər. Mənim Mirzə Cəlilə münasibətim belədir. Mirzə Cəlilin iki dənə böyük əsəri var. Mənə görə biri ölülərdir, biri də dəlilərdir. Niyə yazıb? Niyə yazıb? Sualını verim, tamaşaçı özü şeydir. Telefon xəttində. Bir dəqiqə. Onu Seymur Baycan yazsaydı. Allah deyir ki, İslamdan iki qisim insanlar azaddır. Biri ölülərdir, biri də dəlilərdir. Mirzə Cəlil də bir ölüləri yazıb, bir də dəlilərə yazıb. Nazım müəllim, telefon xəttində tamaşaçımız var. Nizaməddin Şəmsizadə telefon xəttində də eşidirik sizi. Buyurun. Alo, buyurun. Salam əleyküm, hamınızı salamlayıram. Biz də sizi salamlayırıq. Buyurun Nizaməddin. Əvvəl abi, aparıcı çox yaxşı oğlandı, mən onu ilaq canlılığından tanıram. Çox istedadlı oğlandı. Çox sağ ol. Mən orada oturanların hamısını şəxsən tanımıram, amma Niyazi müəllim və Yaşarı çox yaxşı tanırım və bizim gözəl ziyalılarımızdır hər iki. Sağ olun, buyurun. Fikrinizi örgənək Nizaməddin müəllim. Fikrim budur. Günlərin bir günü həyatdan bezib, gəlirsən evə, güzgünün qabağında baxır Nizaməddin Şəmsizadə öz-özünə xoşu gəlmir.
Ve birden yumruğunu, bir tane yumruk koyar güzgünün ten ortasına, güzgü çiliklenir ama dağılmır. Ve her sınıfta bir Nizamettin peyda olur. Nizamettin Bey, televizyonun sesini alın. Bu bize mani olur danışmakta. Televizyonun sesini alın, bizi telefon... Bizi telefonun desteğinden dinleyin sadece. Kim Nizamettin? Ben Nizamettin Şemsizade, bəli. Çok eskildim. Sesini çok şatmadım. Buyurun Nizamettin müəllim. Bizim aslında bu bizim ses rejissorumuzun, rejissorumuzun vəzifəsiydi tapşırmaq. Bizim dinleyici. Buyurun, buyurun. Deməli, her çilikdə bir Nizamettin görür. Aslında postmodernizm bu demektir. Yani biz 19. əsrdə Axundzadə modernizmi gətirirdi Azərbaycana. Yenə səs almamısınız. Televizyonun səsini yenə almamısınız. Qoy söndürüm onda. Bir dəfəlik söndürüm. Çox böyükdür. Televizyon gedirəcə xeyli vaxt keçir. Mən şeylə xozum ki, hesabladım onu evinin kozum metresi nə qədər. Nizamettin müəllim. Biz deməli, Azərbaycan modernizmi Axundzadə formatında qəbul elədi. Yəni, bu o bahasına başa gəldi ki, Axundzadə dedi ki, Füzuli şair deyil. Yani ondan sonra biz modernizmin hələ zərbələrindən qutarmamışıq. O ki, qala postmodernizm. Məsələ burasındadır ki, hansı cərəyanda, hansı metodla, hansı üslubda yazılmasından asılı olmayaraq, ədəbiyyat üçün istedad var və istedad var. Yani o adam faylıyor ki, deyirdi müharibədə qarib gəlmək üçün üç şey lazımdır. Pul. Burada da ancaq istedad var. O hansı formada işte sözünü ifadə edə bilər. Ve ben qəti əminəm ki, heç bir yazıcı oturup yazanda yazmır ki, mən hansı izimdə yazıram. Yani o hiç düşünmür o haqda. O yazır, biz nəzəriyyətçilər onlara o adları veririk. Məsələn, bizim çox gənc şairlərdən biri ki, indi postmodernizmin nümayəndəsi hesab olunur və istədiklərini yazırlar onlar. O şairlərdən biri dedi ki, mən atama ona görə nifrət elədim ki, bir gün gördüm ki, atam anamla sekslə məşğul. Ondan sonra deyir, atama nifrət elədim. O belə bu ədəbiyyat əslində bugün, məsələn, mən elə bilirəm ki, ədəbiyyatın ümumiyyətlə funksiyası yüksək bədii meyarlarla insanlarda mənəvi yüksəklik aşılmaqdır. O sizin verişli çıxış edənlərdən birisi tez-tez molla sözün işlədir. Yəni, bir təfəkkürdə molla var. Mən elə bilirəm ki, bu düzgün yanaşma deyil. Aydındır. Biz mollalardan çoxdan qutarmışıq. Bugün tamamilə biz ayrıca düşünürük. Və mən elə bilirəm ki, bizim dostumuz Niyazi müəllim, böyük bir filosofumuz məsələlərə daha düzgün yanaşır. Ona görə də əvvələ çox istərdim ki, belə ciddi və olduqca mübahisəli problemlərdən televiziyada danışarkən çox dəqiq formulovkalar vermək lazımdır. Yəni, bu bizim tamaşaçılarımızı daha pis vəziyyətdə qoya bilər. Sizi salamlayıram bir daha. Təşəkkür edirəm. Sağ olun. Nizamettin dostbazlıq edib mən təhsil edirəm. Nazım müəllim, ümumiyyətlə, bax, ağalar müəllim bayaq bir ifadə işlətdik. Yəni, əxlaq gözündən baxmamaq, əxlaq, yəni, ümumiyyətlə... İmmoral. Ümumiyyətlə, bəs o zaman belə bir sual ortaya çıxır ki, bəs insanın doğruları nə olmalıdır və ya idealları və ya ümumiyyətlə, hər hansı bir... Məsələn, bir insan, tutaq ki, yazı yazan insanın bu... Tamamən mi məqsədsiz yazılır? Öz hisslərini sadəcə boşaltmaq, rahatlanmaq üçün mü? Yoxsa hər hansı bir məna var? Məsəl üçün, bizim dediyimiz klasik şairlər, o adını çəkdiyiniz o böyük yazarlar, qarşısında insanları düzəltmək, doğru yol çəkmək, hər hansı bir məqsəd var. Və oxuyanda əsərlərdə isteza ilə mi olsa, kinayə ilə mi olsa, hər hansı bir toxundurmalar olur. Amma bəs bu tərəfə nəzər saldıqda məqsəd nədir o zaman? Əgər əxlaq gözündən baxılmırsa, əgər bu zövqdümü, yoxsa hissləri ortaya tökmək və rahatlamaq, necə qiymətləndirirsiniz? Valla, mənim fikrimi soruşursa, mən başqa cür düşünürəm. Düşündüyünüzü, təbii, sizin fikriniz lazımdır, buyurun. Mənim fikrimcə, anladığım həyatdan bu olub ki, İnsana danışmaq qabiliyyəti ona görə verib ki, qarşısındakı insanı da doğru yola, düz yola çəksin. Əgər doğru deyə bilmirsə, düzgünün ifadə eləmirsə, ağzına gələni, ağzına gələni deyirsə, biz ona normal adam qiyməti verməmişik, belə də bilmərik. O ki, qaldığım məsələnin əxlaq tərəfinə, mən reklamlardan əvvəl də qeyd elədim, insanı insan eləyən əxlaqdır. Başqa bir şeylə insan deyil.
Əgər biz əxlaqi dəyərləri istər bu adət-ənənədən gəlsin, istər dindən gəlsin, istər başqa qazandığımız hardan gəlirsə gəlsin, bunları bir kənara atıb, yox, mən belə istəyirəm, belə yaşayacağım deyirsə, bu anarxizmdir. Bu həyatda anarxizmdir və bunun qazandıracağı insanlara heç bir şey yoxdur. Əgər sözün dəyəri olmasaydı, əgər ədəbiyyatın dəyəri olmasaydı, əgər insanları tərbiyə etməyin ehtiyacı olmasaydı, çünki insan tərbiyə olunmağa müsait deyirlər də belə, varlıqdır. Uyğun, tərbiyə o zaman Allah nə kitab göndərərdi, nə də Peyğəmbər göndərərdi. Sizi yaratmışam, o şey kimi, Yunan fəlsəfəsində olduğu kimi, gedin, yaradıb, çəkilib, Allah durub, gedin, nə tər istəyirsiniz, elə də yaşayın, bu cür olmalı. Olar mı, Zəli, mən bir əlavə verəyim? Buyurun, yazın. Yəni, əslində baxsan, söhbətdən getmir ki, biz əxlaqa qarşıyıq. Hamımız əslində, mən belə gəlir ki, bizim hamımız əxlaqa... Təbii, təbii. Hesablaşanlar, söhbətdən gedir ki, bəyəlar dedi, biri var moral, biri var amoral, yəni əxlaqı inkar edən, biri var immoral. İmmoral nədir, mən demək istəyirəm, yenə təkrar edirəm. Maşın motorunu sən danışmalısın. Orada sən əxlaq kəsbini istifadə etməlisən. Bu xoşbaxlıqdır, dişlərin bu cür olması, bu nə olur? O demirsən. O sən təsvir eləməlisən nə var orada? Necə qurulubdur? Necə işləyir? İndi dünyadakı tekstlər ki var, roman vəsə, romandan danışmaqla ki çox gözəl yazıçıdır, əxlaqlı məna gözəl yazıçıdır. Bu cür qurmaq olar, romandan tərbiyə etsən bu cür. Birə var o motor prinsipindən göstərsən. İndi postmodernizm dəstəsindən baxsan, əxlaqsız demək düzgün deyil. Əxlaqlı demək düzgün deyil. Modernizm əxlaqdır. Sadəcə biz danışanda çalışmalıyıq ki, danışaq deməli necə qurulubdur. Sonra bir şey də deyim sizə ki, əxlaqın bir dənə, əxlaq bir tərəfdən dəhşətli bir şeydir. Yəni, şey, Kant nə deyir? Deyir ki, əxlaq, imperativ bağlı deyir ki, əxlaqla bağlı. Nəsə, kosmos məni heyran edir, əxlaq, əxlaqdakı imperativ və s. Amma ki, əxlaqın qəribə bir şey var ki, gözə görünmədən əxlaqsızlaşma olur. Gözə adam əxlaqını danışır, danışır, danışır. Və bir dənə özü də bir xəbər olmadan üzdə əxlaqlıdır, içində əxlaqsızlıqdır. O çox sürüşüb çıxır. Istəyirəm. Onda sizin mən belə anladım, bəlkə səhv anlamışım. Hı-hı. İnşallah səhvdir, doğru Hı-hı. deyil. Onda hər kəs gecə yatsın, səhər dursun, gecə nə cür yatdığını, durduğunu, səhər dursun, hamısı bir-birinə danışsın. O dediyiniz motoru təsvir eləsin. Hı-hı. Bu doğru olacaq mı? Yox, mən deyirəm, bu, yox, mən demirəm, bu, deyirəm ki, üç dənə yol var, bir yolda bu yoldur. Mən bu yolu deyirəm. İndi deyirəm, o yolu biz yenə qapadıq. Yox, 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 təsvir yolu deyiləm. Amma əxlaq deyiləm, axıcı şöyə xayiş edin, deyib onu, mən indi alınma gəldi. Bəzi gözəl şeylər var ki, onların şeyi qalır, o, markası qalır, içi boşalır. O brendə oxşan bir şeydir, məsələn, brend nədir? Pierre Cardin, hə? Adı var. Sonra kimsə götürür, onun saxta bir şey düzəldir, o adam verir. İndi fəzilətdən, yaxşılıqdan danışmaq var. Adam var ki, yaxşılıqdan danışır, öz ürəkliyi ilə yaxşı danışmağa. O gün hayaqimizə batırır. O qeyri-səmimilikdir. Yox, yox, heç qeyri-səmimilik deyil. Özü də bilmədən yaxşılıqla hamının zəhrəsini tökür. Amma istəkləri yaxşıdır, amma sürüşdü, düşdü əxlaqsız şeylərə. O mənada biz əxlaqla bağlı danışanda o etiraflı olmalıyıq ki. Mənə elə gəlir ki, Niyazi bəy, ümumiyyətlə təbii ki, sizlə bu məsələ mübahisə kimi qəbul eləmin, amma səmimi insandırsa əgər bir insan və dediklərində, yaşadıqlarında doğrudan da səmimiyyət varsa, o əxlaqsızlığa heç vaxt oturub əxlaqsızlıq dərsi səmimi sözü. İndi biz o səmimi sözünün mənası sadəlikdir. Sadə situasiyada bağışlayın, sadə situasiyada, sadə situasiyada əxlaqlı olmaq asandır. Amma elə ki sən ona bunu işin düşür. O sənə kömək edir, onu kömək edirsən, onda artıq... Yo, postmodernizm bizə nə qazandırdı üzərində gedirdik. Biz başqa-başqa... Başqa-başqa, şeylərə... o da bilirsiniz, postmodernizm sizdən asılıdır. Postmodernizm gözəldir, ya çirkindir. Bizə nə qazandırdı? Postmodernizm qazandırır. Ağalar məmnən soruşaq. Yeni düşüncə tərsini, yeni düşüncə tərsini, yeni şeyim olmalı. Postmodernizm əgər biz, yəni bu doğrudur. Fikir indi burada tamam haçalandı bu mövzu. Qətiyyən biz mövzudan danışmadık. Ağalar məmnən, postmodernizm bizə nə qazandırdı? Sözü kəsmədik. Bu mövzularda birini haçalandıran sizsiniz. Siz bizə apardı jurnalistika sahəsinə, apardınız televiziyaya çıxartdınız, fıratdınız, gətirdiniz. Mən jurnalistikadan gətirdim o mənada ki, yəni postmodernist yazıçılara gətirdim ki, onları yolun göstərdi. Daha çox vaxtımızı itirməyək deyə. Qoy direkt birbaşa suala keçək ki, nə qazandırdı bizə postmodernizm? Biz başa cavab vermək olmur, amma Niyaz müəllimin dediyi, o Nietzsche-nin məşhur bir sözü var, deyir ki, əxlaq elə bir şeydir ki, ona toxunanda ləkələnirsən. Yəni onu mövzu edən kimi... Onun üçün əxlaqsızmış ona görə elə deyib. Yox, anlamırsınız. Niyə anlamıram ki? Biz yəni əxlaqa toxunanda adam əxlaqsızmış. Çünki onu mövzu kimi qoyanda siz artıq şübhələnirsiniz. Bu ən böyük əxlaqsızlıq. O Allah ideyasını deyir, onu demək o. O sözü demək əxlaqsızlıqdır. Siz elə düşünürsünüz. Siz elə düşünürsünüz. Sizin üçün əxlaq gözəl, 4 dəqiqə zamanımız qalıb.
4 yani dəqiqə əslində, zamanımız qaldı. Hə, neysə, mən elə başa düşürəm ki, indi necə başa düşürük biz? Din deyəndə Allah qarşısında imtahandır, amma əsl böyük din insan qarşısında imtahandır. Biz də elə başa düşürük, ibadət elədin və sən mömin oldun. Gedib insan qarşısında, insan kədəri qarşısında, insan faciəsi qarşısında imtahan verməkdir dindarlıq. Biz bunu anlamırıq da. Mədəniyyət, ədəbiyyat da deyəndə, ədəbiyyat deyəndə siz elə bilirsiniz ki, gözəl danışıb həyasız-həyasız ekranda hırıldamaqdır, rüşvət almaqdır, insanların oğurluq eləməkdir, rüşvət. Bütün bunları siz mədəniyyət sayırsınız. Bu gənclərində. Mən onu mədəniyyət saymıram. Bu gənclərində. Mənim sözüm. Bu gənclər əxlaqlı, əxlaqsız ədəbiyyat yaradırlar, amma əxlaqlıdırlar. Əxlaqsız adam nətər əxlaqlı? Amma əxlaq romanları, əxlaq şairləri insan... Siz nə danışırsınız? Mən çox yaxşı bilirəm. Siz anlamırsınız mövzunu. Ha, anlamaz. Adam sözünü təbii danışmaz. Bir dəqiqə mən... O anlamırsız sözü, özü mədəniyyətsizlikdir. Türklərin bir gözəl şey var, deyir, anlata bildim mi? İzah eləyə bildim mi? O sözü deyə bilmirəm. Təəssüf ki, deyə. Çobud ifadədir. Çünki anlamırsınız. Yox, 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 heç yaraşmayan ifadədir. Ədəbiyyatı anlamırsınız. Ədəbiyyat səriyanlarını anlamırsınız. Nazım əlim, mən istəyirəm ki, biz biraz hislərimizə, hər birimiz emosiyalarımıza idarə eləyək. Çətin olur anlamaq dərdi deyib, ana, sizin bəyənmədiyi bu. Postmodernizm sözünü burada eşitmişsiniz. Modernizm sözünü. Ağalar müəllim, mən istəyirəm ki, hər biriniz biz tamaşaçı qarşısındayıq. Təbii ki, bu məsuliyyəti dərk eləyək və biraz hislərimizi cilovlayaq. Yaşar müəllim, sizin fikrinizi öyrənmək istəyirəm. Ümumiyyətlə, siz necə qiymətləndirərsiniz? Bax, bu bütün gənclərimizin, ümumiyyətlə bizim narazı qaldığımız, sizin də bəzən telefonda danışdığımız zaman siz də deyirsiniz ki, mən də bu müəyyən narazılıqlarım var. Yəni, Niyə yaranır bu narazılıqlar? Postmodernizmlə bağlı mənim, yəni 2-3 cümlə ilə desəm, fikrim belədir ki, mən postmodernizmi ümumiyyətdən, yəni sənətdə, yəni ümumisər, təkcə ədəbiyyatdan söhbət edirəm. Məsələn, remixlər var. Mən oyun baxdım, Salyaris filmini, Andrei Tarkovskini remix eləmişdilər, mən iyrəndim. Sadəcə iyrəndim. Onun Andrei Tarkovski yaradıcılığını o boyda şedevri eləmişdilər heç nə. Yəni, Salyaris'i görməyən insan elə biləcək ki, elə Salyaris budur. Bir mənasız bir şey yaratmışdılar. Mən ümumiyyətdən postmodernizmi, mənim, yəni o hər sahədə var. Elə bil ki, bu sağlam hüceyrəyə, mənim şəxsim kirimcə, bir həşarat kimi. Məsələn, mən əsər yazıram, bir roman yazdım. Sonra bir cavan mənim romanımın üzərində bir postmodernist o mətnini dekonstruksiya eləyib, bir postmodernist nəsə ortaya qoydu. Mən onu elə bilirəm ki, bir ziyanverici həşarat kimi girdi mənim mətnimin canına. Oradan elə bil ki, o ağcaqanad kimi deyim, o qanı sovurdu və sonra malariya xəstəliyi yaydı. Mənim şəxsim postmodernizmə, yəni qısa və konkret cavabım budur. Müəllif ölüb axı, müəllif yoxdur. Mən bu cür deyirəm. Mən bu cür deyirəm. Niyazi müəllif, bizim cəmiyyət, bax, bu cür məqam, bizim burada danışdığımız sizin və Nazim müəllimgilin danışdıqları məqamlar, postmodernizmin bunları düşünərək, bütün bu danışıqlar, söhbətləri düşünüb cavab verin. Yəni, bizim cəmiyyət bugün bu yeniliyi mi deyək, bu cərəyan mı deyək, bunu qəbul eləməyə, həzm eləməyə hazırdır mı? Gənclərin çox böyük faizi hazırdır. Çünki bu postmodernizm təkcə bizdən yox, bu telekanallarla və s. musiqi adam gəlir, hamısı gəlir. Və hazırdır və əslindən baxsa necə ki, Axundovun piyesləri biz Azərbaycana vermişdi, sonra ondan sonra realistik romanına vermişdi, sonraki Anargilin, Elçinin və Rahmi Rövşənin və sənin əsərinə vermişdi. İndi də postmodernizm onu verir. Yəni bu postmodernizm əslindən baxsan elə bilən ki, sənin qabağında əvvəl piyano vardı, indi təzə musiqi aləti var və sən o musiqi alətini çalanda o piyanodakı mahnıları çala biləcəksən, amma bu musiqi aləti ona əlavələr verir. Postmodernizm funksiyası bundan ibarət. Niyaz bəyəm, amma vaxtı ikən ümumiyyətlə yenilik gətirmək istəyən insanların yenilik gətirdikləri zaman axı orada ümumiyyətlə çılpaqlıq olmayıb, müəyyən söyüşlər olmayıb və bu açıq intim əlaqələri özündə ehtiva edən məsələn məqamlar olmayıb. Vaqifdə yeni gətirilən qəzəli yeni gətirilən qadının deməli erotik hissələri görünürdü. İndi naturalizm deyilmi? Naturalizm deyilmi? Yəni çılpaqlığın sözünü deyirəm mən də. Yəni əslindən baxsan yenilik sizcədir. Yenilik biri var ki, mən indi bu cür baxıram, sonra bu cür baxıram. Bir də var ki, mən baxmaq üstünə qurmuram, əl üstünə qurmuram hərəkətləri. Yeniliyin müxtəlif növləri var. Elə yenilər var ki, fırtılıb buradan düşübdü o əvvəlki yeniliyin, onun balasıdır. Elə yenilik var ki, koordinatlar tam dəyişir. Bax, o zaman belə bir sual verək hər birimizə.
və hər birinizin cavabını eşidək. Yenilik, hər birimiz təbii ki, yenilik istəyərik. Amma təbii ki, hər birimiz, sizin özünüz də deyirsiniz ki, hər şey, mən postmodernizmi bəyənmirəm, amma təbii ki, insanların yazdığına hörmət edirsiniz və ya fikirlərinə hörmət edirsiniz. O zaman yenilik olanda, yenilik necə olmalıdır? Biz bu yeniliklər içində 21-ci əsrdir, internet dediyimiz böyük bir silah var. Bəzən bu silahla özünü müdafiə edə bilərsən, bəzən bu silahla kimisə vurub qatil də ola bilərsən. Yəni kiməsə də ziyan da vura bilərsən. Yəni bu cür məkanda, bu cür zamanda biz yaşayırıq. Bu yeniliklər necə istifadə eləməliyik? Yenilik bizə hansı mənim üçün istəyirəm fikirləşdim. Yenilik bizim azadlığımızın dairəsini böyüdəndi. Dəyərli yenilik. Bizim dərdimizi böyüdəndi. Bizim əxlaqdakı əxlaqın danışır-danışır, ağalar bəy onu deyirdi, əxlaqın danışır-danışır, özümüz də mədən əxlaqsızlaşanda bizi əxlaqı söyərək, əslam aslanın üzə söyür, əxlaqı söyərək bizi əxlağa yetirəndir. Yəni, bu cür ölçmək lazım yeniliyi. Yəni, özünü tənqid, özünə yanaşmaq. Bu yeniliklərin içində biz nə eləməliyik, özümüzü necə, bəlkə qorumalıyıq mı, yoxsa bu qoruma, məsəl üçün, deyirik ki, biz övladımızı böyüdürük ki, o övlad doğrudan da əxlaqlı, ümumiyyətlə, cəmiyyətə faydalı, hər kəs, siz də əminəm ki, övladınızı böyüdə əxlaqi dəyərlər, ümumiyyətlə, müəyyən prinsiplərlə böyüdürsünüz. Və birdən-birə başqa bir insanın kitabı, yazdığı şeir istəmirik ki, və ya hər hansı bir cərəyanı istəmirik ki, bizim əxlaqımıza təsir olsun və ya bizim həyat yaşayışımıza təsir olsun. O zaman bu yeniliklərlə necə yaşamağa, bərabər yaşamağa və necə deyək onu? Tolerant yaşamağa. Aydındır. Mən belə düşünürəm ki, mənim şəxsən, məndən soruşsanız, mən postmodern ədəbi nümunələr mənim zövqümcə deyil. Yəni, mənim çox da belə bəyəndiyim bir cəriyan deyil, amma mən onun fəlsəfi əsaslarını anlayıram və tolerantam ona qarşı. Nə üçün tolerantam? Ümumiyyət, tolerant olmaq üçün gərək siz burada molla olmayasınız. Yəni, vahid həqiqətiniz varsa siz heç hansı yeniliyi qəbul etməyəcəksiniz. Siz ancaq onun iştiriklərini qəbul edəcəksiniz də, ona oxşar bir az, amma tamam koordinatları dəyişən bir yeniliyi siz qəbul edəcəksiniz. Çünki burada hər şey sizdə vahiddir. Bax, ona görə də mən hesab edirəm ki, postmodernizm əslində hansısa bir həyatsız reallığa qarşı ədəbi etirazdır. O, tam orada postmodern ədəbiyyat da deyil əslində, orada naturalizmin elementləri var, filan var, o tam da demək olmaz ki, məsələn, postmodern. Məsələn, onlar hamısı orijinal olmağa çalışırlar, amma postmodernizmdə mən bilən orijinallıq heç də şey deyil, orada kolajlar var, məsələn, təqlidlər var, heç o uşaqlar əslində postmodern ədəbiyyat yaratmırlar belə görüləndə. Əslində, yenə deyirəm, ortada mədəniyyət adı altında, ədəbiyyat adı altında bir həyatsızlıq var, saxtakarlıq, ikiyüzlülük var və bu gənclər əslində ona bir etiraz edirlər, ədəbi formalarda etiraz edirlər və mən razı alqışlayıram. Postmodern fəlsəfəsinin tezislərini anlayıram, tolerantam bu mənada. Mənə elə gəlir ki, bu mənə qədər davam edəcək, faydalı olacaq. Yaşar mənim, buyurun. Yəni, bu yeniliklərlə baş verən hadisələr təbii ki, bəzən qarşısına keçə bilmirik, bəzən bununla mübarizə eləmək çox çətin olur. Yəni, necə yaşamalıyıq? Ümumiyyətlə, sizin övladlarınızın sizin istədiyiniz kimi yetişsin. O bir məşhur söz var, deyir, o deyir, ən yeni, deyir, yaxşı unudulmuş keçmişdir. Yəni, yeni ümumiyyətdən həyatda heç nə yoxdur, hər şey həyatda olandır. İndi biz bayaqdan burada postmodernizmdən danışırıq. Ancaq Rim imperiyası dövründə postmodernizm olub. Yəni, bunun nümunələri də var. Yəni, onun müəyyən qədər. Məsələn, cərəyanlar ümumiyyətdən ədəbiyyat üçün lazımdır. Nəyə görə? Əsl ədəbiyyatı qıcıqlandırmaq üçün. Mən cərəyanları belə qədər. Bəs onda ədəbiyyat nə üçün? Bax, mən əsl ədəbiyyat yaranır. Məsələn, Faulkner yazır, tutalım ki, Avqustda işıq romanı. Qoy bir postmodernist onun mətnini dağıdır, yeni bir mətn eləyir və gələn nəsil, ancaq ki, əsl ədəbiyyat həmin o ədəbiyyatdır və zaman keçdikcə yaşayan ədəbiyyatdır odur. Məsələn, ancaq mənim şəxsi fikrimcə, mən bütün o izmlərin, cərəyanların içərisində ən primitiv cərəyan postmodernizmi sayıram. Ən primitiv cərəyan. Məsələn, sürrealizmin, eksistensializmin yanında. Çünki onlar yad boyda roman, məsələn, o əbədi olan bir romandır, məsələn, eksistensial fəlsəfənin romanı. Ancaq indi bayaq ağalar bəy dedi, o sırf təqlid üzərində qurulmuş bir şeydir postmodernizm. Yox, Pamukdan var axı.
Bizim var, Kemal Abdullah var axı. Kemal Abdullah var. Onun, yani Kemal Abdullah'ın elə yeri gəlmişkən, məsələn, onun yarımçıq əl yazma romanı, o Azərbaycanda ən mükəmməl postmodernist əsər. Demək olar ki, o flagmanıdır postmodernizmin. Ancaq son romanı mən oxudum, Kemal Abdullah'ın Unutmağa Kimsə Yox romanı. Orada artıq mən postmodernizmə bir dəhşətli ironiya gördüm. Həmən romanda o element var, ancaq sonda həmən o elementə ironiya. Postmodernizm ironiya postmodernizmin özünə özünə ironiya. Postmodernizmin Nazım özünə ironiya. Ümumiyyətlə, hər şey insan üçündür. Hər şey, yaradılan hər şey insana xidmət edir. Bütün var. Amma Yaşar mənim deyir, məsələn, bu müxtəlif cərəyanlar, ədəbi proseslər, ədəbiyyat üçün, ədəbiyyatın inkişafı üçün. Bəs ədəbiyyat axı insan üçündür. Yəni, bu nöqtə belə baxanda insan oxuyacaq. Çünki o yazıcı onu sadəcə özünə yazıb əl yazmasının rəfinə qoymur. Kitab rəfinə saxlamır və ya xatirə dəftəri deyil ki, ümumiyyətlə mən onu sadəcə mən istədim, yazdım deyə bir əgər çap olunursa, geniş kütləyə yayılırsa, deməli bunun insanlar üçün düşünülmüş bir məqamdır və düşünülmüş bir əsərdir. Və bu halda mən əlimə aldım o kitabı, oxuyuram, vərəqləyirəm. Mənə bu yeniliyi gəlir və bu yeniliyin içində mən nə etməliyəm? Bu qarşımda söyüş dolu, açıq-saçıq məqamlar var. Mən buna qarşı mübarizəmi aparmalıyam, yoxsa sadəcə qatdalayıb bir kənara qoymalıyam? Mən münasibətim necə olmalıdır? Siz biz demokratik dövlətdə yaşayırıq. İndi bizim burada bir-birimizə münasibətlərimiz də bəzən sərtləşmə falan da gedir. Təbiidir, müzakirə varsa təbiidir. Demokratik dövlətin bir təzahür formalarından biri bir-birlərinin fikrinə tolerant yanaşmaqdır. Yəni hörmətlə yanaşmaqdır. Amma dediyiniz o ədəbiyyat, məsələn, bu cəriyanı sadəcə ədəbiyyata da aid eləmir. Bunu bayaq söhbətin başlanğıcında, teatrda da var, şeydə var, rəssamlıqda da var, musiqidə də, hər şeydə var. Hətta bizim həyat tərzimizdə də var. Məsələn, deyək ki, insanlarımız dünən bir başqa cürdür, bugün çıxır qarşıva, onu başqa bir sifətdə çıxır qarşıva. Paltarlarda var, saçların rəngində falan, hər yerdə vardı bu. Bunu qadağın eləmək mümkün deyil. Bunun qarşısını almaq mümkün deyil. Bunu Sovet cəmiyyətində olduğu kimi, nə bilim, Komünist Partiyasının qərarları ilə falanları ilə bu aradan qalxan şey deyil. İndi ki, bu qalxan şey deyil və biz də bunu bəyənmiriksə, o zaman bəyəndiyimiz nədir? Biz gənclərə bunu verməliyik. Təzə gənclərə deyil, bir-birimizə. Əgər bu ədəbiyyatdırsa, biz bu ədəbiyyatla öz içimizdən keçən o burulğanları, həyəcanları, hissləri başqasıyla paylaşmaq istəyiriksə, o zaman bir yazanın da məsuliyyəti də olmalıdır. Mən hansı hissini başqasıyla paylaşıram? Bilsəm olsa, bu sualı özünə düşünməlidir. Məsələ, deyək, öz həyat yoldaşı ilə, öz qızı ilə, öz oğlu ilə rahat-rahat danışa bilmədiyi bir şeyi, sən Misriyə və yaxud tabloya və yaxud da nə bilim bir musiqi əsərinə bir şeyə çevirib başqasını vermək, qoy desinlər ki, bu da Koroğun oğludur, deyirlərsə bu başqa məsələ. Amma mənə görə, sözümü yekunlaşdırıram, hər kəsin məsuliyyətini istələməsi lazımdır. İnsan təkcə özünün deyil, başqaları qarşısında məsuliyyət daşıyır. Aydın, təşəkkür edirik hər birinizə ki, gəldiniz. Bu yaranan ümumiyyətlə müzakirə çox, mənə elə gəlir ki, çox yaxşı müzakirə idi. Təbiidir, hər hansı bir kiçik mübahisələrin, bir az səslərin yüksəlməsi ola bilər. O da təbiidir, müzakirə varsa, əgər doğrudan da beyinlər burada danışırsa, doğrudan da fikirlər varsa, o zaman hər olan hər şey təbiidir və biz də təbiili tərəfdarıyıq və bütün tamaşaçılar da mənə elə gəlir ki, bu təbiiliyə görə bizi bağışlayarlar. Və təşəkkür edirəm ki, siz gəldiniz bizim proqramımızda, iştirak edədiniz. Hörmətli tamaşaçılarımızda da təşəkkür edirik ki, baxdınız, izlədiniz bizi. Gələn həftə yenə görüşəcəyik. İnşallah ümid edirəm ki, sizi yenə də düşündürən mövzularla qarşınızda olacaq. Hələlik.